Daş gərək bezməsin öz bərkliyindən, bayquş da bezməsin öz təkliyindən. Tanrı özü yazıb yazılanları, ha pozmaq istəsən, bir xeyri yoxdur. Demə balıq deyil su ilanları, sevin ki, onların zəhəri yoxdur. Hamı söz çıxarır sözün içindən, şair öz sözündən bezməsin gərək. Demə göz dünyanı görmək üçündür, kör da öz gözündən bezməsin gərək. Bu köhnə sözlərə kimdir o gülən? Hanı təzə sözün atan balası? Allah bu dünyadan bezmirsə hələ, bəndə niyə bezsin atan balası? Daha dil dəyməyən sözlər qalmayıb, nə təzə dərdim var, nə təzə sözüm. Demə yaşamağa həvəs qalmayıb, mənim ölməyə də yoxdur əvəzim. Çoxları bəyənmir, yemir sözümü. Nə çıxır un kimi söz eləməkdən? Buradan yamayırsan, oradan süzülür, əl çək bu dünyanı təzələməkdən. Bu köhnə dünyadır, elə beləcə. Gördüyün kimidir, özgə cür deyil. Hamı öz ömrünü alıb verəcək. Hamı alverdədir, kim tacir deyil. Ana sevgisinə, ata gücünə, havaya aldığın ömrü baha sat. Aldanma heç kimə, satma heç kimə. Satsan öz ömrünü sən Allaha sat. Amma Allaha da satma sözünü. Demə ki, satdığın varaqda sözdür. Allah necə alsın öz özünü? Allahın canı yox. Allah da sözdür. Nə çoxdur dik gəzib, ucuz söz satan. Nə çoxdur yendirən ayağa sözü. Sən özün tapdana atam, necə çatdırmısan Allaha sözü. Allahı dünya ilə barışdırmısan, qıraqda gəzməsin gözün Allahı. Dünyanı Allahla bölüşdürmüsən, Allahın qulusan, sözün Allahı. Ramiz Rövşən.